Təyyarədə indiyə qədər adı çəkilməyə maşının quzasında o da davamlı palatkalar olub. Bizim üçün palatkalar gətirilirdi. Həmin palatkaların üstündə yatıblar. Qəza nəticəsində partlayış olanda bortmexanik yıxılır. Əli toxunur hidravlik pulta, açılış pultuna. Maşın içində də Fəxrəddin. Yana-yana bunlar düşürbəl yerə. Yerlə maşının arasında məsafə 23 metr olur. Fəxrəddin zarıyırdı. O yerdə ikinci partlayışa düşməmişdi. Zarıyəndə də ana deyirdi. Mən həmin təyyarədəki insanların Azərbaycan təyyarəsi olmağını bilməmişdim.